Həyatın yaranması və formalaşmasında su həlledici rol oynayır. Əsasən, şirin su problemi bugün dünyada aktual sosial-iqtisadi problemə çevrilib və onun həlli yolları istənilən səviyyədə deyil. İçməli su problemi ölkəmizdən də yan keçməyib. Xüsusən də yay mövsümünün gəlişi ilə əlaqədar içməli suya tələbat 1-5 artıb. Bu il isə anomal istilərlə əlaqədar bu tələbat əsasən paytaxt və Abşeron yarımadası, o cümlədən Aran rayonları ərazisində daha çox nəzərə çarpır. Azərsu Açıq Səhmdar Cəmiyyətinin Texniki İstehsalat Departamentinin rəisi Aydın Abbasov bildirdi ki, mart ayından indiyədək əhalinin su təminatı 60% artırılıb. Yanvar, fevral, mart aylarında 11,8 kub saniyədə su verildisə də, bugün təkcə Abşeron yarımadasına 19 kub saniyədə su verilir. Bakı şəhərinə 16 kub saniyədə su veririk. Bu, əhali sayından baxsan, 8-10 milyon insan deməkdir. Görün, tələbat nə qədər artıb? Amma Bakıda, Abşeron yarımadasında o qədər əhali yaşamır. Əsas su tələbatçısı bizdə Abşeron yarımadasındadır. Abşeron yarımadasında da vahid su mənbəyi içməli sudur. Alternativ su, bu, yəni həm əhali içməyinə də istifadə edir, məişətinə də bu İçməli sudan olmalıdır, su varmasına da. Şəhərdə olan bütün yuyucu maşınların, digər təsərrüfatı, onları da yaşıllaşdırmanın su varması, digər hamısı. Bax, bu kontekstdə yay dövründə Bakı şəhərinin, Abşeron yarımadasının və regionların, digər regionun əhalinin içməli suyunun dayanıqlı təmin edilməsi ən prioritet məsələlərdən biridir. Aydın Abbasov bildirdi ki, bəzi hallarda Bakı ətrafı ərazilərdə su ötürücü xətlərə qanunsuz müdaxilələr olur. Bu da paytaxtda və Abşeron yarımadasında fasiləsiz suyun təminatında problemlərə yol açır. Bakı ətrafında salınan bu primitiv yaşayış sahələrdir, dağınıq, plansız yaşayış sahələrdir. Həmin zonalardan bizim əksəriyyət su gətirici xətlərimiz keçir. O su gətirici xətlər üstündə də həmin yaşayış qurulan ərazilərdə insanlar məskən salıb və orada primitiv şəkildə şəbəkələr qurulub. Və burada da çoxlu şəbəkə müdaxilə halları və israfçılıqlara yol verilir. Birinci növbədə su, içməli su üçün məişətinə və içmək üçün istifadə olunan sudur. İkinci məsələ ondan istifadə edəndə qənaiyyətlə suvarmadır, digər məqsədlər üçün maşın yumadır, digər sahələrdə, verilən sahələrdə. Bunu da başa düşülür və əhali biz təməslə işləməliyik. Üçüncü xahişimiz odur ki, çox böyük Bakı ətrafı qəsəbələrdə, bağ zonasında, bu primitiv zonalarda şəbəkələrə çox icazəsiz müdaxilələr hall olunur. Və son vaxtlar bir neçə sujetlər göstərmişik. Sabunçu rayonunda, Binəqədi rayonunda, Abşeron rayonunda və Xəzər rayonunda bu müdaxilələrin özü əhali bilərəkdən, bilməməkdən edirsə də, amma sistemin idarəçiliyində ciddi problemlər yaradırlar. Müsahibim həmçinin qeyd etdi ki, su ötürücü xətlərə qanunsuz müdaxilələr həm də su xətlərində qəzalara səbəb olur. Həmin xətlərin təmiri məqsədi ilə suyun verilişi məcburən dayandırılır ki, bu da əhalinin narazılığına gətirib çıxarır. Aydın Abbasovun sözlərinə görə sudan istifadə zamanı israfçılığa yol verilməməli, həmçinin bu çərçivədə vətəndaş məsuliyyəti və ictimai qınaq mühüm rol oynamalıdır.